Vətən müharibəsində yaralanan və müalicə alarkən xəstəxanada tanış olduğu tibb bacısı ilə evlənən Qazi Rüstəm Əhmədli də bugün zəfər yürüşündə iştirak edənlər arasında olub. Müharibə zamanı tibb bacısı kimi Ağcabədi rayon xəstəxanasında yaralı əskərlərimizə kömək edən Esmira Paşayeva ilə ailə həyatı quran Qazinin övladı dünyaya gəlib. Onlar bugün körpələri ilə birgə yürüşə qatılıblar.